Türk hökümdarı Sultan Səlim özünün səfər öznaməsində Kiçikbey'in adını çəkmişdir. Və yaxud da digər mənbələrdə 1528-ci ildə İrəvanın müfəssəl dəftərində adı çəkilir. 1590-cı ildə İrəvanın icmal dəftərində Kiçikbey'in adı çəkilir. Bütün bunlar hamısı onu göstərir ki, Kiçikbey qədim bir yerdir. Və yaxud da Türk mənbələrində, Türk 728-ci ildə Türk mənbələrində Böyük Bedi və Kiçik Bedi Badi Bagir və Kiçik Bedi Badi Sagir kimi adları, kəndin adları deyilir. İkinci bir faktı da deyirəm, xülasəni tutarlıq bundan. Görkəmli tədqiqatçı, görkəmli tarixçi Chopin özünün əsərində Kiçik Bedini Badi Suflu kimi adlandırır. Badi Suflu. Deməli, kəndimizin də, başqa kəndlərdə olduğu kimi bizim kəndimizin tarixində də adlar müxtəlif zamanlarda müxtəlif olubdur. Yəni, Badi Suflu da Kiçikbeyli mənasını verir. Ona görə də mən bir sıra demək istəyirəm, Bedi ilə bağlı. Tarixin var çox dərində, qan yaddaşı əsərində. Yer alıb tutmusan qərar, mənim ata yurdum Bedi basar. Bu özü də deməli tarixin görkəmliyini, güclülüyünü bildirir. Bir də mən bugünkü tədbirimizdə Abbasqulu bəyin adını çəkməsəm, bu mənim üçün böyük bir qəbahət olar. Bilirik, 20-ci yüzillikdə dəfələrlə, mən onları vaxt taparmaq üçün deməyəcəm, dəfələrlə erməni-müsəlman münaqişələri, nə qırğınları olubdur. Mən bir faktın üzərində dayanmaq istəyirəm. 1918-20-ci illərdə erməni qırğınları başlayıb, Abbasqulu bəy özünün dəstəsi ilə Bedi igidlərindən ibarət, digər ətraf yerlərin igidlərindən ibarət dəstə toplayıb, erməni daşnaqlarına qarşı, erməni soyqırıqlarına qarşı mübarizə aparır. Bu nəinki Bedini, Qəmərlini, Zəngibasarı, Şərur Dərələyzi, eləcə də Naxçıvanı qırmızı tabur yaradıb, onları müdafiə edir. Ona görə də mənim belə bir, bəlkə də mənim deyil, bəlkə də mən sonradan gec başa düşən olmuşam. Bedi basar deyəndə Abbasqulu bəy yada düşür. Abbasqulu bəy deyəndə Bedi basar yada düşür. Bedi basar deyəndə Abbasqulu bəy yada düşür. İndi mən sonraki